dalmışdı, dağıldı. Töküləndə dərdləri ürəyimə yıxıldı. Dərddən dağ oldum qardaş, ürəyimin başında. Sənin adın səsləri tökülən göz yaşında. Əli deyəndə kimsə sızıldı ürəyim. Axı səndən ay qardaşlar bilmə dəyərim. İndi mənim hər günüm sənsizliyə yol alır. Səndən bizə xatirə, köhnə şəkillər qalır. Qürur duyub hər zaman fəxr eləyirdim sənlə. Ən gizli sirlərini bölüşərdin sən mənlə. Son gedişinlə belə fəxrimizə dönmüsən. Sən hər zaman özünü zirvələrdə görmüsən. Şəhid qardaşım Əli, zirvənin baş tacısan. Yoxluğunla qəlbimdə sən ən böyük acısan. Mən səni ömür boyu unutmaram bircə an. Hətta qoca olsam belə, ötüb getsə də zaman. Aldığım hər nəfəsdə qəlbimdə var olacaq. Sən mənimlə birlikdə hər zaman yaşayacaq. Mən qoymaram bir kimsə varlığını unuda. Hörmət edəcək hər kəs ömür boyu bu adam.